Salam əziz izləyənlər. Bu videoda artıq biz siyahlarla işə baxacağıq. 206-cı sualdan başlayır. Siyahlar üzərində iş. Deməli birinci sualdan başlayıram. Birinci sualda verib belə bir siyahı və sum funksiyasını verib. Sum funksiyası siyahın elementlərini cəmləmək üçün istifadə olunur. Burada 14 ilə 16-nı toplayaq. 30 cüt-cüt toplayaq. Rahat olsun. 13 ilə 17-ni toplasam, bu da 30 eləyir. 25 ilə 36-ni toplasam, 61. Və bir də qaldı 11 toplasaq. Bunları da 30-30, 60-dən 61 gələndə 121, üstünə də 11 gələndə 132. Düzgün cavab olacaq D variantı. Keçək növbəti suala. Hə, burada bir şey qeyd edeyim mən. Tez-tez mənə irad tutulur, tez-tez danışmağımla bağlı. Bu təbiət etibarilə də biraz tez danışan adamım. Həm də sualları çox uzadanda da bəzilərinə sıxıcı gəlir deyə düşünürəm. Ona görə mümkün qədər tez danışmağa və qısa, lakonik eləməyə çalışıram sözümü. Çox uzatmamağa çalışıram. Əgər bununla bağlı çox problem yaşayırsa, rəy bölümünə qeyd edərsiniz və mən mümkün qədər izah sürətini daha asan, daha uzadaram da belə deyək. Daha çox vaxt ayırıram. İndi 207-ci suala baxıram. 207-ci sualda deyir ki, Lena'nı tapın. Lena elementlərinin sayını göstərir. 1, 2, 3, 4, 5, 6, 7 dənə elementi var. Ona görə cavab olacaq 7 Y variantı. 208-ci sual yenə Lena'nı istəyir. Lena bu dəfə elementləri sayırıq. 1, 2, 3, 4, 5. 5 dənə elementi var. Cavab olacaq C variantı. Ümumiyyətlə, virgüllərlə ayrılanları sayırıq və salın. Sonra gəlir 209-cu sual. 209, 210. Bunlara baxaq. 209-cu sualda yenə də Lena'nı sayır. 1, 2, 3. Buna bütünlükdə baxırıq. 4, bu da 5. 5 dənə element var. Düzgün cavab C. İndi 210-a baxıram. 210-da xəta ilə nəticələnəcək, çünki burada A-nı təyin eləməmişik biz dəyişən olaraq. Əgər A bunu dırnaqda versəydi, heç bir problem yaşamazdı. Amma dırnaqsız verdiyinə görə səhvlə nəticələnəcək bu. Əgər bizə A-nı dəyişən olaraq əvvəldə təyin eləsəydi, hə, o zaman, ya da 14 A-nı dəyişən kimi təyin eləsəydi, əslində, o zaman nəticə əldə olunardı. Burada da artıq yenə 14-a dəyişəni təyin eləməmişik. Baxın, biz bunu Python-da yazası olsaq, yəni çox element yazmağa da ehtiyac yoxdur əslində. Bir yenə açıq. Çünki ola bilsin ki, kitabda fərqli cavab verilib bir qədər. Bu mümkündür, yəni. Mərifi fərqli cavab verməsi, amma hesablamada, yəni əslində normalda o xəta verməlidir. Çünki A bərabərdir, bir dənə siyahı yazıram, tutaq ki, 2,3, virgül, məsəl üçün 5A, virgül, dırnaq içərisində 23, məsələn, atıram. Hər nəsə, bağlayıram artıq. Belə olanda sintaks erroru verməli idi. Yəni, ya da idenin bu hissəsində yox da yeni səhifə açıb orada da yazası olsam, yenə emayət etibarilə eyni xətaya yol verilməli idi. Ona görə əslində 211-in də cavabı xəta olacaq. Çünki A dəyişənini biz burada proqramda təyin eləməmişik yəni. Amma 14A dəyişənini təyin eləsəydik, məsəl üçün yazsaydıq, tutaq ki, 14A bərabərdir 2. Birincisi belə bir dəyişən adı mümkün deyil. 14A deyə. A, 14 olsaydı, məsəl üçün, hə, eləmək olar. 14A deyə dəyişənə mümkün deyil. Ona görə, ümumiyyətlə, bu səhvdir. Xəta baş verməlidir. Keçirəm növbəti suala. 212. İndi burada 212-də dırnaqda verib. Bunu artıq saya bilərəm. Baxın, 1, 2, 3, 4, 5. 5 dənə element var. Cavab olacaq C. İndi 213-cü suala baxıram. Insert 2, 13 verib. Yəni, nömrəliyirəm bunu. 0, 1, 2. İkinci yerə
13'ü əlavə eləyəcəyik. Yəni A siyahısı bu şəkildə olacaq. 12, 19, 13, sonra 25, sonra 16. 12, 19, 13, 25, 16. D variantı. Keçək növbəti suala. İndi burada 214-də A siyahısı verib. B siyahısı da A'ya bərabərdir. B A'ya bərabərdir demək o demək ki, bu siyahlar eyniləşirlər. Yəni B A'ya bərabər oldu, eynidirlər. A'ya insert ikinci yerinə 13 əlavə edirəm. 0, 1, 2. İkinci yerə 13 əlavə elədim. 13. İndi bax burada ikinci 0, 1, ikinci yerə biz əlavə elədik nəyi? Deməli 2-ni. İkinci yerə 13-ü əlavə elədik. Bura 13 əlavə olundu. O zaman siyahımız çevrildi bu şəklə. Həm A siyahısı, həm B siyahısı. Hər iki siyahı eyni zamanda. Çünki biz A'ya nəyi daxil edirsə avtomatik B'ye də o daxil olunur. O yüzden 12, 19, sonra gəlməlidir 13, daha sonra gəlməlidir 25, daha sonra gəlməlidir 2. Və burada verib B siyahısından birinci elementi sil. Birinci elementimiz 0, 1 budur. Birinci elementi silirəm. A siyahısında, B siyahısında eyni elementlər qalmalıdır. Bizdən A siyahısında hansı elementlər qalacaq deyir. 12, 13, 25 və 2. Bu da C variantında qalar. Düzgün cavab olacaq C variantı. 215-ə baxaq. Deyir ki, count 12 verib siyahıda. Count funksiyası siyahının 12-yə bərabər olan elementlərinin sayını tapmağı kömək eləyir. Bu da 1, 2, 3 dənədir. Düzgün cavab olacaq C variantı. Keçirəm 16-cı suala. 216-da isə remove əmri verib həmin siyahıda. Deməli, remove əmrində siyahıda soldan göstərilən həmin elementi silirik. Yəni, buradan 12-ni siləcəyik. Yerdə qalan elementlər isə qalacaq. Olacaq 15, 12, 13, 17, 12, 13. Düzgün cavab olacaq B variantı. Keçək növbəti suala 17. Burada yenə B A'ya bərabərdir verir və B'ni istəyir. Append əlavə eləyir. A siyahısına 21 əlavə eləyir. Siyahının sağına əlavə eləyəcək 21-i. Və bizim siyahımız olacaq 12, 19, 14, 21 şəklində. 12, 19, 14, 21 düzgün cavab olacaq C variantı. Keçirəm 18-ci suala. Demək, indi burada 3-cü, 18-ci suala baxıram. 18-ci sual səhv deyim. Səhv nədən ibarətdir? Burada x3 dəyişəni təyin olunmayıb. Baxın, x1 siyahısı var, x2 siyahısı var, x3 siyahısı yoxdur. Amma x3 siyahısı üzərində əməliyyat icra olunub. Ona görə bu sual ümumiyyətlə səhvdir. Yəni, cavab axtarmağın mənası yoxdur. 219-cu suala baxıram. 219-cu sual sort əmri verib, daha sonra reverse əmri verib. Birinci növbədə sort çeşidləyəcəyik. Çeşidlənmə əməliyyatı əlifba sırasına görə aparılır. Ona görə birinci olacaq A elementi. Daha sonra gələcək, A'dan sonra element yoxdur, 0 götürürük. A, A, elə bil 1, 1. Elə bil belə də, 1, sonra 11, belə-belə gedir. Bax, A, A, sonra yenə A, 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 A gələn bu da var. Baxırıq, A, A, əlifba sırasına görə elədiyimizə görə, yəni birinci A'lar olanları eləməliyik, sonra digərlərini eləməliyik. Sonra gələcək A, B, sonra gələcək A, C.
Ve reverse əmri de tersten yazır bu yazılışı. Olacak AC, sonra AB. Demek ki bu sıfırıncı, bu birinci indeks olacak. Düzgün cevap olacak A variantı. Keçirəm 220. suala. 220. sualda baştan sona iki addımıyla deyir, ama mənfi iki addımıyla. Baştan sona deyəndə onda başlangıcımız bura olur, sonumuz bura olur və iki addımıyla yazırıq. 15, daha sonra 9, sonra 7, sonra 5, sonra da 2 olacaq. 15, 9, 7, 5, 2 düzgün cavab olacaq. A variantı. Keçirəm. Ondan sonraki suala 221 nömrəli suala. 221'e baxaq. A siyahısını verir 1, 2, 3, 4, 5. Onda B siyahısı da olacaq. 1, 2, 3, 4, 5. Append A 13'ü əlavə edirəm. Həm A siyahısına, həm də B siyahısına əlavə elədim bunu. Gəl buradan bunu silək. Siyahının tamamını silirəm. 13'ü əlavə elədik bura. Daha sonra deyir ki, remove əmri verib. B. Baxın, B A'ya bərabərdir olanda remove'du, append'ı. Birinə əlavə elədiyimiz digərinə də əlavə olunur avtomatik. Yəni burada B2-ni silmək deyəndə də bunu da silirik, buradan da bunu silirik. Hər ikisindən silinir elementlərin biri. Yəni həm A'dan, həm B'dən. Sonra A bərabərdir A üstə gəlsin 14 verib. Bunun üzərinə 14'ü də əlavə edirik. Sonuna yazırıq. Və delete B2. Delete əmri isə sadəcə B siyahısı üzərində dəyişiklik yaparacaq. A siyahısında heç bir dəyişiklik olmayacaq. B siyahısının ikinci elementi 0, 1, 2, 4'ünü silecek. Onda olacak A siyahısını istiyor bizden sonuncu olarak çap eləməyimizi. 1, 3, 4, 5, 13, 14 düzgün cevap olacak. A variantı. Keçək növbəti suala. İkinci sualdır bu. 222'de B siyahısında ekrana hansı nəticə çap ediləcək deyir. 7'den 2'ye kadar mənfi 2 addımıyla. Gəlin nömrəliyək. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8. 7-ci elementdən 2-ci elementə qədər olanı 2-nin özünü götürə bilmərəm. Mənfi 2 addımıyla deyir. 12-ni götürəcəm, 8-i götürəcəm, bir də 6-nı götürəcəm. 12, 8, 6. 12, 8, 6. Düzgün cevap olacaq. D variantı. Geçək 223'e. 223'te deyir ki, yine de həmin şeydir. Bu dəfə ters əməliyyat verib. Deməli 0, 1, 2, 3. Ha, mənfilərlə nömrələmək lazımdır. Sıfırla nömrələmirəm də. Mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5, mənfi 6, mənfi 7, mənfi 8, mənfi 9 nömrələdik. Mənfi 1-dən mənfi 7-yə mənfi 2 addımı ilə deyir. Yəni mənfi 1 buradır, mənfi 7-yə qədər mənfi 2 addımı ilə. 15-i götürəcəm, 9-u götürəcəm, 7-ni götürəcəm, 5-i götürə bilməyəcəm. 15, 9, 7. 15, 9, 7 düzgün cavab Y variantı. Keçək növbəti suala. Növbəti sualda çox maraqlı sualdır əslində. Birinci burada sort əmri verib. Sort əmri verəndə ISCII kodlar cədvəlinə uyğun olaraq biz simvolları sıralamalıyıq kiçikdən böyüyə. Bir şey yadımızda saxlayırıq. ISCII kodlar cədvəlində hökmən birinci rəqəmlər gəlir. Rəqəmlər. Sonra böyük hərflər. Sonra kiçik hərflər gəlir. Deməli, biz ilk növbədə rəqəmləri axtarmalıyıq burada. Rəqəmlərlə olanlar bir budur, bir də budur. İki dənə simvol var.
Onda birinci sıralamada bizde olacak 1, 1, 1 dırnağın içinde ve 12 dırnağın içinde. Daha sonra büyük harfler olmalıdır. Büyük harflerle olan bir tane bu var. A1. Daha sonra küçük harflere bakıram. Burada A2 var, bir de AA var. Tabii ki A2 birinci harfleri eyni değil. İkinci harfleri bunda 2'dir, bunda A'dır. 2 A'dan evvel geldiğine göre olacak bizde A2, daha sonra AA. Daha sonra B'ye bakıram. B heçnəsiz var, bir de B1 var. Tabii ki birinci B heçnəsiz. Çünkü B 0 sayılır da, o heçnə yoxdur. Burada B1'dir. Sonra B1 gelecek. Ve en sonuncu da D3 gelecek. D3. Bir de bu sort təkcə olsaydı, reverse true'ysa, reverse true veriləndə tərsinə yazırıq. Reverse false veriləndə tərsinə yazmırıq. İndi burada sort reverse true verdiyinə görə bu siyahını tərsdən yazmalı olacağıq. Yəni D3, sonra B1, sonra B, sonra A, sonra A2, sonra böyük A1, sonra 12, sonra 111. İndi axırdan əvvələ düzdüyümüzə görə D3 ilə başlamalıdır. D3 ilə başlayan bir tane variant var. Və bizim yazdığımızın tam tərsidir, görsəniz. Yəni, axırdan əvvələ düzülməlidir. Düzgün cavab olacaq bu da A variantı. Keçək növbəti suala. 25'e baxaq. İndi 25'te deyir ki, belə bir siyahı verir. B siyahısı da bu cür olacaq. 1, 2, 3, 4, 5, 6, 7. A bərabərdir. A nöqtə append 12 əlavə edirik. 12 əlavə edəndə həm buna, həm buna əlavə eləmək məcburiyyətindəyik. Delete B1 verir. B1-imiz 2-dir. Həm burada, həm burada 2-ni sildik. Sonra A nöqtə insert 2'ye 11'e əlavə edirik. İkinci yerə 0, 1. İkinci yerə bura 11 əlavə edirəm. Onda bura da 11 əlavə edəcəm. Daha sonra B bərabərdir. B üstü gəlsin 2 oldu. Artıq B ilə A siyahıları burada bərabərləşmişdilər, eyniləşmişdilər. B-nin də A-nın da üzərində əməliyyat apardıqlarımız hər ikisinə aid olurdu. Amma buradakı B bərabərdir, B üstə gəlsin 2 oldu ha. Artıq B siyahısı ilə A siyahısının yolları ayrıldı. İndi bax, A siyahısına append 16-nı əlavə edirəm. 16-nı əlavə edirəm. İndi 16-nı əlavə elədik, amma B siyahısını əlavə eləmirik. Və delete verib B3-ü silmək. B3-ümüz 0, 1, 2, 3. Üçüncü elementimiz 4'tü. 4'ü de sildim buradan. Ve delik A3. A3'ü silirəm buradan. 0, 1, 2, 3, 4'ü silirəm buradan. Deməli A siyahımızda kaldı 1, 3, 5, daha doğrusu 1, 3, sonra 11, 5, 6, 7, 12, 16. 1, 3, 11. 5, 6, 7, 12, 16. Düzgün cevap olacak bizde B variantı. Keçek növbəti suala. Növbəti sual 226'dır bizde. Dikkatle baksaq. Hala ki siyahlar gelir. Ve burada ...244'e kadar devam edecek bunlar. Daha sonra funksiyalar başlayır. ...226'ya bakıram şimdi. 226. sualda deyir ki, aşağıdaki kod icra olunarsa hansı nəticə çap olunacaq? Deməli, S bərabərdir 0 verib, K bərabərdir len A. Len A'mız neçədir? 1, 2, 3, 4, 5, 6, 7. 0'dan 7'ye kadar. Demek ki, i'nin kıymetleri hansılar olacak? İ beraber olacak. 0, 1, 2, 3, 4, 5, 6. Ve S beraberdir. S üstüne gelinsin. A, i. Yani A 0. Bak, mesela bu 0. element, bu 1. element, bu 2. element. 3, 4, 5, 6. İndi
A0 deyəndə 17 nəzərdə tutulur. A1 deyəndə 14 nəzərdə tutulur. A2 deyəndə 16 nəzərdə tutulur. A3 deyəndə 11 nəzərdə tutulur və s. Və biz bunları nə edirik? Toplayırıq. O zaman nə edirik? Biz sadəcə olaraq bunları hamısını toplayaq. Deməli 14 üstə gələk 16. 30 eləyir. 17 üstə gələk 13. 30 eləyir. 30 30 60. Üstünə 11 gəlsəm 71, üstünə 25 gəlsəm 96, üstünə də 36 gəlsəm 132 eləyəcək. Düzgün cavab olacaq D variantı. Keçirəm növbəti suala. 227-ci suala. 227-ci sualda yenə də həmin şeylərdir. Təkrarlanır. 1, 2, 3, 4, 5, 6, 7 dənə element var. Bu 0-dan 7-yə qədər. Yəni, i-nin qiymətləri olacaq 0, 1, 2, 3, 4, 5, 6. Və a-i-lər əgər 0-dan böyükdürsə, yəni müsbət olanları nə edirəm? Sadəcə toplayıram. Müsbət olanlarım neçədir? 17, 14, 16, 25, 13. Toplayaq bunları. 13-lə 17-ni topladım. 30, 14-lə də 16-ni topladım. 30, 30, 30, 60. Üstünə də 25 gələndə 85 eləyir. Düzgün cavab olur B variantı. Keçirəm növbəti suala. 228-ə baxaq. 228-ci sualda yenə oxşar tipdə bir sualdır. K-mız yenə 7 eləyir. İ-nin qiymətləri bu dəfə 0, 1, 2, 3, 4, 5, 6-dır. Məsəl üçün A0 2-yə bölünürsə, həmin o A0-ı toplayacağıq. Yəni 2-yə böləndə qalıq 0 eləyirsə tam bölünəndə. İndi 2-yə tam bölünənləri axtarıram. 14, 16, bir də mənfi 36 tam bölünür. Yerdə qalanlar bölünmür. O yüzden deməli biz toplayacağıq onları. 14 üstə gəlsin 16, üstə gəlsin mənfi 36. O da eləyəcək mənfi 6Y variantı. İndi keçək 229-a. 2 deməli burada yenə K lenadır. Lenamız yenə 7-dir. Y-nin qiymətləri İ bərabərdir 0, 1, 2, 3, 4, 5 və 6-dır. İndi deyir ki, əgər A-i-miz, yəni A-i-lər bunlar da, məsəl üçün A-0-dır bu. A-0. Bu, məsəl üçün A-1-dir. Və s. A-i 0-dan kiçikdirsə, onda print i. Yəni, onu i-nin özünü çap edirik. Yəni, bu proqram nə edir? İlk mənfi elementi tapır və break əmri olduğuna görə dövrdən çıxış verəcək burada. Tapan kimi çıxış, yəni çap edəcək və çıxışa gedəcək. Burada da ilk mənfi elementin nömrəsi bu 1 olsa, bu 2 olsa 3-dür. Deməli 3-ü çap eləyəcək və çıxışa gedəcək sadəcə və salam. Düzgün cavab olacaq B variantı. Keçirəm 30-cu suala. İndi i, in, a. Burada artıq A-nın elementlərinə i birbaşa müraciət edir, indeks yoxdur. Deyir ki, əgər i-ni 2-yə böləndə qalıq 1-ə bərabərdirsə, bunlardan hansını 2-yə böləndə, yəni tək ədəddirsə, belə deyək. Həmin o tək ədədləri toplayırıq burada. S bərabərdir, S üstə gəlsin i. Bu nə deməkdir? İ-nin A-nın içindən olan qiymətləri üçün bu əməliyyatı təkrarla. O deməkdir mənası. Burada da tək ədədlər 19-dur, 13-dür, 17-dir, 21-dir, bir də 15-dir. Bunları sadəcə nə eləmək lazımdır? Toplamaq. 21 ilə 19 toplasam 40, 30, 17 ilə 13-ü toplasam 30, üstünə də gəlirəm 15, eləyir 65. Çəkmə hesabladıq. Hə, 85, sorry. 85, düzgün cavab olur B variantı. Keçirəm 31-ci suala. 231 nömrəli suala baxıram. 231-də belə bir ifadə verib. ABC bərabərdir map int input split əmri verib. Bu əmr hansı əməliyyatı yerinə yetirəcək? Biz deyək ki, 1, 2, 3 daxil edilərsə, 1-ə A-nı, 2-yə B-ni, B-yə 2-ni, C-yə də 3-ü mənimsədəcək. Və bunu ədəd şəklində eləyəcək, çünki int. Map funksiyası ayırıcıdır.
daxil edilib split bölünmüş elementleri, siyahı elementlerini integer tipinde ədədlər kimi A'ya, B'ye, C'ye geri qaytarır. Map funksiyası. Ona göre düzgün cevab olacaq burada B variantı. Keçirəm növbəti suala. Demek burada dikkatle baksak bize artık verip bayağı input split ile vermişti. Bu defa list ile verip list input. Biz 1, 2, 3 daxil edildi bunu siyahı şeklinde başa düşür. Ve bu siyahın elementlerini integer tipinde A'ya, B'ye, C'ye geri qaytarır. Yani yine A'nın kıymeti 1. B'nin qiyməti 2, C'nin qiyməti isə nəyə bərabər olacaq? 3'ə bərabər olacaq. Düzgün cavab yenə olacaq. Nə? B variantı. Keçirəm ondan sonraki suala. 33 nömrəli sual. 33 nömrəli sual baya bir uzun və mürəkkəb bir sualdır əslində. Kənardan duranda belə. Amma yəni, təhlil eləməyi, düzgün təhlil eləməyi bacarsaq, qısa yoldan da həll etmək olar. Bunun üçün nə edirik? Bu elementler iki cür nömrələnir. Deməli, bir belə nömrəliyirik. Hər birini ayrı-ayrılıqlı siyahları nömrəliyirik. 0, 1, 2, 0, 1, 2. Bax, bu qırmızılara biz J deyək, içərdəki dövr. Və çöldəkini də başqa rənglə verək. 0, 1, 2. Çöldəki siyahına da bu da İ-nin qiymətləri olsun bizdə. İndi bizə deyir ki, əgər i, j-yə bərabərdirsə, onda s-in üstünə a, i, j-ni gəl. I ilə j nə zaman bərabər olur? Bax, hər ikisi 0 olanda ola bilər, hər ikisi 1 olanda ola bilər, bir də hər ikisi 2 olanda ola bilər. Yəni, i ilə j ilə hər ikisi 0 olsa, 0, 0 hansı da elementimiz 13 üstə gəlinsin. Hər ikisi 1 olanda bu 11-dir. Və hər ikisi 2 olanda, bu da 19-dur. Bunları toplayacaq sadəcə olaraq, bu eləyəcək 43D variantı. Yaxşı, bu nə deməkdir? Bunu bildik, cavabı tapdıq. Bu, matrisin elementlərini tapmaq deməkdir. Yəni, bax, bir dənə matris qururuq. A 0 0 elementi deyirik buna. Buna A 0 1 elementi, buna da A 0 2 elementi. Buna A 1 0, A 1 1, A 1 2. Buna da deyirik A 2 0, A 2 1, A 2 2. Deməli bunlar sıra nömrələri. Bax 0 1 2 bunlar olsun. Hər dəfəsində 0, 1, 2, 0, 1, 2 dəyişib. Deməli, bunlar birincilər i-nin qiymətləridir, ikincilər də j-nin qiymətləridir. I-nin, j-nin qiymətləri. İndi diqqətlə baxsaq, 0, 0, 1, 1, 2, 2. Yəni, matrisin baş diagonal elementlərinin cəmini tapdı bu proqram. Yəni, növbəti sualda məsəl üçün bunu soruşa bilər ki, bu nəyi hesablayır? Deməli, nə edir? Matrisin baş diagonal elementlərini toplayır. Yəni, i-lər j-lərə bərabər olanda diagonal boyunca alınır elementlər və həmin elementləri nə edirik? Sadəcə toplamış oluruq. Keçirəm 234-cü suala. Bax, bayaq dediyim sual. Deməli, massivin diagonal elementlərini nə edir? Əslində, massiv yox, matrisin diagonal elementlərini nə edir? Cəmləyir. Düzgün cavab olur burada. C variantı. Keçirəm 235 nömrəli suala. 35-ci sualda deyir ki, 0-dan 10-a kimi nömrələnmiş bir ölçülü A massivini emal edən proqram fraqmenti verilmişdir. A massivinin elementləri hansı ardıcıllıqla düzülər? Boş bir dənə massiv verib, elementi yoxdur. Deyir ki, E-nin qiymətlərinin hərəsinin üstünə 2 gəl. Deməli, baxın, birinci bu dövrə görə A massivi bu şəkildə olacaq. İ-nin qiymətləri nədir burada? İ bərabərdir 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 və 10.
Burada da append i'nin üstüne 2 gəlir iki ərtəfəsində. 0-ın üstüne 2 gəlir əmək edir 2, sonra 1-in üstüne 2 gəlir əmək edir 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 və 12. 10-un üstüne 2 gələndə 12 edir. Bunu bildik. İndi aşağıdakı isə for i in range 1'den 5'e kadar verip i'nin kıymetleri olur 1, 2, 3, 4 ve bunları emal edir. İndi baxaq. Bunların nömrələsək elementlerini 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10'dur. Deməli, birinci buna baxırıq. A, i'nin bir qiymətinə baxacağım. İ'nin bir qiymətində A 10 bərabərdir A 1 çıxılsın 1 olacaq. A 10'un qiyməti budur. A 1'imizin qiyməti də neçədir burada? A 1'imizin qiyməti 3. Deməli 3'dən 1'i çıxıram, eləyir 2. Deməli 10-cu elementimiz çevrildi oldu 2. Aşağıdan yazıram. Burada da deyir ki, A2, A1 ise beraber olacak neye? A10 çıxılsın, A9, sorry. Burada da A9 olacak. İ'nin kıymeti 1'dir. 9. elementi götürəcəyik biz. Bir saniye, burada 9 səhv elədik. Deməli, 9. elementimiz 2'ye çevrilir. A1 de beraberdir. A9 çıxılsın 1 verir. A9'umuz 2'dir. 2'den 1'i çıxanda 1 olur. Deməli A1'imizin qiyməti de oldu 1. Sonra növbəti attım. İ'nin qiyməti bu dəfə 2'dir. A8 beraberdir. A2 çıxılsın 1. A2 de beraberdir. A8 çıxılsın 1. İndi A2 çıxılsın 1 verib. A2'miz neçədir? 4. 4'dən 1'i çıxanda 3 eləyir. Deməli A8'imiz olur 3. A2'miz de beraberdir. A8 çıxılsın 1. 3'dən de ikisini, 3'dən de 1'ini çıxıram eləyir 2. Sonra i'nin 3 qiymətinə baxıram bu dəfə. A3 beraberdir. Daha doğrusu 10'dan 3'ü çıxıram. A7 beraberdir. A3 çıxılsın 1. A3 də bərabərdir. A7 çıxaq 1. İndi A3'ümüz bizim bərabərdir nəyə? Deməli A7'miz bərabərdir. A3'ümüz 5'dir. 5'dən 1'i çıxıram eləyir 4. 9'un yerində 4 olacaq. Və A3 də bərabərdir. A7 çıxılsın 1. 4'dən də 1'i çıxanda eləyir 3. Və bununla da sonuncu da 4 qiymətini də götürəcəm. A6 beraberdir A4 çıx 1. A4 de beraberdir A6 çıxılsın 1. A4'ümüz 6'dır. 6'dan 1'i çıxan da burada eləyir 5. Burada da 5'dən 1'i çıxan eləyir 4. Bu olur 5. Bu olur 4. Ve bununla da əməliyyat başa çatır. Dövrümüz başa çatır. İndi yeni siyahını yazıram buradan. 2, çünkü 0'ımız dəyişməyib. Sonra 1, sonra 2, sonra 3, sonra 4, sonra 7, sonra 5, 4, 3, 2 və 12. Siyahımız olacaq bu şəkildə. Deməli, 2, 1, bax burada. B variantında bir düzgün cavab olur. B, bəndi. Keçək növbəti suala. İki dənə massiv verib burada da. A və B massivləri. Deyir ki, i in range 0-dan len a-ya qədər. Len a-mız neçədir? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9-dur. 0-dan 9-a qədər. Yəni, i-nin qiymətləri olacaq 0, 1, 2, 3, 4, 5, 6, 7, 8. İndi burada deyir, əgər
As Aİ'miz B'nin içindendirse, onda Aİ'ni A'yı beraber olsun, həmin A'nın ikiye hasili. Deməli, baxıram, məsələn, 1 qiymətini. 1 B'nin içindendir, düzdür. Deməli, 1'i 2'ye vurup yerine yazmaq lazımdır. Bu olur 2. Sonra A2'ye baxıram. Görürüm ki, bunun içinde var. Deməli, bunu da 2'ye vurup yerine yazmaq lazımdır. Olacaq 4. Sonra 3. Baxıram ki, B'nin içinde var. Düzdür mü? Onda 3'ü de 2'ye vurup yazacağım yerine. 6. Sonra bakıram 4. 0. getdi, 1. getdi, 2. getdi, 3. 3. getdi, 4. 4 da burada var. 4 burada olduğuna göre 2'ye vurup yazıram yerine. 8. Sonra 5'e bakıram, yoxdur burada. Şart ödənmir. Sonra 6. elementimiz 2. 2'dir. 5. elementimiz daha doğrusu 2'dir. 2'ye bakıram. 2 burada var. O zaman onu da 2'ye vurup yazıram yerine. 4. 3 burada var. 3'ü de 2'ye vurup yerine yazıram. 2 burada var yine. 4. 3 de burada var yine 6. Deməli siyahımız olacak. 2, 4, 6, 8, 5, 4, 6, 4, 6. Bu şekilde bir siyahı olmalıdır. Deməli 2, 4, 6, 8. Sonra 5, 4, 6, 4, 6. Düzgün cevap olur. D. Bəndi. Keçək 37-ci suala. Sualda belə bir ifadə verib. A, 1, 2, 3, 4, 5. Demək, for i in range 1, len a. 1-dən len a-ya qədər len a-mızda 5-dir. İ'nin qiymətləri 1, 2, 3, 4. De, A'yı bərabərdir hər dəfəsində. A'yı minus 1 üstə gələk A'yıdır. Deməli, tutaq ki, birinci qiymət olacaq A1 bərabərdir. A0 üstə gəlinsin A1. A0'ımız neçədir? 0, 1, 2, 3, 4. A0, A1'imiz beraber olacak. A0, yani 1, üstüne gelinsin 2, elir 3. Sonra A2'ye bakacağız bu defa. A2 beraberdir. A1, üstüne gelsin A2. O da beraberdir. A1'in kıymeti 3'tü. A2'nin kıymeti ise 3'tü. 3'ün üstüne 3 geldim 6. A 3'e bakıram indi. A3 neye beraber olacak? A2 çıxılsın 1. 3'den 1'i çıxıram 2. Üstüne gelsin A3'e. A2'nin kıymeti 6 tapmışıq. A3'ün kıymeti de buradan tapıram ki 4'tür. 6'ın da üstüne 4 gelen de eləyir 10. A3'ün de kıymetini tapdıq. İndi A4'e kıymet verək. A3 üstüne gelsin A4. A3'ün kıymeti bizde 10'dur. A4'ün qiyməti də burada var 5. Bu eləyir 15. Deməli A4'ümüz de 15'dir. Siyahımız necə olacaq o zaman? A0'ımız dəyişmir. 1, sonra 3, 6, 10, 15. Və salam bu qədər. Deməli 1, 3, 6, 10, 15. Düzgün cavab olacaq. Burada 2 tane B variantı var. Yəni ki bunu D nəzərdə tutublar. D variantı. Sonra keçək növbəti suala. E, 238-ci sualda yenə də for i in range len a verib. Burada len a-mız 9 olacaq. Və deyir ki, əgər not a i in b. Bayaq dediyinin tərsini deyir, not deyirdik. Yəni, A'yımız B'nin içindən deyilsə, not deyilsə deməkdir. Onda A'yı bərabərdir, 2'ye vururuz. Yəni, buradan olmayan elementi 2'ye vuracağıq. 1, 2, 3, 4 var, 2, 3 var, 2, 3 var. Bir dənə 5 yoxdur, onu 2'ye vururam, eləyir 10. Siyahımız olur bu şəkildə. 1, 2, 3, 4, 10, 2, 3, 2, 3. Yəni, proqramın mahiyyəti ondan ibarətdir ki, əgər A'nın B'də olmayan elementlərini 2'ye vur. A'nın B'de olmayan elementlerinden de bir tane 5'ti. Onu da 2'ye vurdum. 10 elədi. Və salam. Yerdə qalanların heç birini dəyişdirməyəcəm. 1, 2, 3, 4.
10, 2, 3, 2, 3. C variantı olacaq cavab. Düzgün cavab. Sonra keçirəm növbəti suala. 239. Deməli, belə bir proqram fraqmenti verib. Siyah massivdir və Lena çıxılsın 1 verib. Burada Lenamız 9 olmalıydı. 1-in çıxanda 8 eləyir. Deməli, i-nin qiymətləri 0, 1, 2, 3, 4, 5, 6, 7-dir. Deyir ki, AI, kiçik desə AI üstə gəlinsin birdən. Onda AI-ni bərabər bu şəkildə yazmaq lazımdır. Baxıram. A 0. Kiçikdir mi? A 1-dən. 0-ın üstündə bir gəlinir, bir eləyir. Şərt doğrudur mu? Bəli, doğrudur. Onda bu hə olur. Onda olacaq A 0 bərabərdir. A 0 üstə gəlinsin A 1. A 0'ımız 2, 1, 0, 1, 2, 3, 4, 5, 6, 7, 8 nömrələsək. 1 üstə gəlsin 2 eləyəcək, bu eləyəcək 3. 0 qiyməti ilə qutardıq. İndi A1 kiçikdir A2-dən. Bunu yoxlayacağıq. A1 A2-dən. A1-imiz A2-dən bəli kiçikdir. Hə olur. Ona düşür aşağı A1 bərabər olur. A1 üstə gəlinsin A2. A1-imizin qiyməti məlumdur. 2-dir. A2-nin qiyməti 3-dür. 5 eləyir toplayanda. Üçüncü hal. Deməli, bir qiyməti də getdi. 2 qiymətini qoyacağıq. A2 kiçikdir mi? A3-dən. A2 A3-dən kiçikdir. Bəli. Yenə hə olacaq. A2 bərabər olacaq. A2 üstə gəlinsin. A3. A2'nin kıymeti 3'tü. Bu da 4'tü. 3 ile 4'ü toplasam 7. Dördüncü attım. A3 küçüktür mü? A4'ten. A3 A4'ten küçüktü. H olur. Onda A4 A3 beraberdir. A3 işte gelsin. A4. O da bərabərdir. A3'ümü 4 ile 5 edir. Toplayan da 9. Beşinci attım. A artık 2 getdi. 3 getdi. 4'e bakıram ben indi. A4. Kiçikdir A5'den. A4 A5'den kiçik değil. Bu oldu. Yox. Ona göre hiç ne değişmedi. Altıncı hala bakıram. A5. Kiçiktir A6'dan. A5 A6'dan kiçiktir. Olur he. Onda A5 beraberdir. A5 işte gelsin A6. A5'imiz 2'di. A6'mız 3 toplayanda eləyir 5. 7. hala bakıram. A6 kiçiktir A7'den. A6 budur, A7 budur. Yox. Kiçik deyil. 8-ci hal A7 kiçikdir A8. A7 A8'den kiçikdir. Hə. Onda A7 bərabərdir A7 üstə gəlsin A8. A7-miz 2'dir, bu da 3'dür. Toplayanda elədi 5. Bizə deyir ki, hansı formada çap olunacaq? Deməli, A0-mız oldu 3. Sonra A1-imiz oldu 5. A2-imiz oldu 7. A3-ümüz oldu 9. A4-ümüz qaldı olduğu kimi 5 olaraq. A5-imiz dəyişdi, oldu 5. A6-mız dəyişmədi. A6 neçə idi bizdə? 3. A7'miz A6'mız değişmedi. A7'miz ise değişti. Oldu 5. A8'miz de değişmeyip kalıp ile 3 olarak.
Deməli bizim siyahımız bu şəkildə olmalıdır. Baxaq görək bu şərti ödəyən hansı siyahı var. 3, 5, 7, 9, 5, 5, 3, 5, 3. Düzgün cavab olur. Elə A variantında. Keçək növbəti suala. Bir qədər uzun oldu bu sual. Amma yəni... Həqiqətən də maraqlı sual idi. Deməli, X boş siyahıdır. E in range 1-dən 7-yə qədər 1, 2, 3, 4, 5, 6-dır. X-ə əlavə edirik E-nin kvadratlarını. Yəni, olacaq 1, 4, 9, 16, 25, 36. Sonra for E in range 1-dən 2-yə qədər. Deməli, E-nin qiyməti elə 1-dənə 1-dir. İndi X massivinin X 5 altdan biri çıxanda 5 eləyir. 5 bərabərdir X 2 10 nömrələsək 0, 1, 2, 3, 4, 5 eləyir. X 2 üstə gəlsin 2-dir. X 2-miz 9-dur. 9-un üstə 2 gəlində 11 eləyir. Bir də X 1-dən 1-i çıxanda 0 bərabərdir. X 4 üstə gəlsin 3. X 0-mız da olacaq X 4-ümüz 25-ün üstünə 3 gəlində 28. Və başqa bir şey də dəyişmir. Heç nə. O zaman bu olacaq siyahımız 28, sonra 4, 9, 16, 25, 11. Bir dən birinci ilə sonuncu elementləri dəyişdirdik. Yerdə qanunlar dəyişilmədi. Düzgün cavab oldu B variantı. Keçirəm 41 nömrəli suala. Deyir ki, A siyahısını verib. For E in A. İ-lər A-nın içindəndir. Deyir ki, əgər İ B-dən deyilsə, onda B-yə İ-ni daxil elə. Deməli, A-nın təkrarlanmayan elementlərini, deməli, A-nın hər elementindən bir dənəsini B siyahısına əlavə A siyahısının təkrarlanan yox. A siyahısının hər elementindən birini B siyahısına əlavə edir. Çünki bax, 1-i əlavə eləsək, sonra 2-ni, sonra 3-ü, da bu 2-ni əlavə eləyə bilməyəcəyik. Çünki əlavə var artıq, şərt ödənməyəcək. Yəni, 2 burada varsa şərt ödənməyəcək. Bir də 4-ü əlavə eləyə biləcəyik ora. Ona görə unikal elementdə təkrarsız element deməkdir. Ona görə təkrarsızları əlavə edəmirik təkrarlananlardan, amma hərəsindən birini əlavə edirik. Ona görə düzgün cavab olur A bəndi. Keçirəm növbəti suala. Bu 42-ci sualda belə bir belə massiv verib boşluq. Deyir ki, for E in A, E-lər A-nın içindəndirsə, if əgər A nöqtə count E, count E-lərin sayı bir dənədirsə, onda həmin E-ləri B-yə əlavə elə. Yəni, A-nın içində olan elementlərdən, hansılardan ki bir dənədir, onları B massivinin içinə daxil edin demək istəyir. Deməli, burada olacaq bayaq dediyimiz unikal elementlərini B-yə daxil eləyir. Yəni, təkrarlanmayan elementlərini B-yə daxil eləyirik. Düzgün cavab olur B variantı. Keçirəm 43-cü suala. 43-cü sualda yenə belə bir element verib. Deyir ki, əgər count E böyükdürsə 1-dən, yəni 1-dən çoxdursa A-nın içində həmin elementdən və İ də B-yə daxil deyilsə, İ not in B. İ əgər B-nin içində yoxdursa,
O zaman B'ye əlavə edirik ini. Deməli, A siyahısının təkrarlanan elementlərindən hərəsindən birini bura daxil edir. Niyə hərəsindən biri? Bak, bu təkrarlanan elementlər olduğunu göstərir. Çünki sayı birdən çox olsun deyirik. Ama buradaki şərt, yəni artıq B'ye birini daxil eləmişəmsə, ikinci dəfə onu daxil eləyə bilməyəcəm B'nin içinə. Çünki şərt koyur ki, İ B'nin içində olmasın. Aydın oldu mu? Ona görə A siyahısının təkrarlanan elementlərini hərəsindən birini B siyahısına nə edirik? Daxil edirik. Düzgün cavab olacaq Y variantı. Keçirəm en sonuncu 44. sual siyahılarla bağlı. Bundan sonra artık alt programlar gelecek. Deyir ki, verilmiş program fragmenti icra edilen zaman en dəyişəni üçün klaviaturada müsbət tam ədəd daxil edilərsə, programın icrasının sonunda A siyahısı hansı elementlerden təşkil olunacak? Daxil edirəm, tutaq ki, bir dənə ədəd 25. Deyir ki, A bir-bir elementlerinden ibarətdir. 25 böyük oldu. Gəlin belə edək. 5 daxil edək. 5 daxil edəsək 2-dən 5-ə qədər davam edirik. Və A siyahısına i çıxılsın 1, 0, 1. 2 dənə element var. Deməli, i çıxılsın 1, üstünə gəlsin i çıxılsın 2-ni daxil edirik. İ-nin qiyməti də 2-dir. 2-dən 1-i çıxanda olur A 1, üstünə gəlsin A 0. A1 ile A0'ı topluyorum, əlavə edirəm bura. 1 ile 1'i topladım, əlavə elədim. Elədi 2. Sonra N'in 3 qiyməti üçün. N'in qiymətləri burada olacaq. 2, 3, 4. 2 qiymətini qoyduq. 3 qiyməti üçün. N'in yerine 3 qoysaq, olacaq neçə? 3'dən 1'i çıxanda A2, üstə gəlinsin A1. A2'miz 2'dir, A1'imiz 1'dir. 2'nin üstüne 1 gələndə əlavə elədim, elədi, oldu 3. Növbəti addımda 4 qoysaq, 4'dən 1'i çıxanda olur A3, üstə gəlsin A2. Bu da olacaq, 2'nin üstüne 3 gəldim, 5. Bu şəkildə olan ardıcıllığa, yəni eğer ardıcıllığın ikinciden, üçüncüden başlayarak her bir elementi özündən əvvəl gələn iki elementin cəminə bərabər olursa, belə ardıcıllığa demişik biz Fibonacci ardıcıllığı. Fibonacci ardıcıllığı. Və bu proqram da bizdə Fibonacci sırasının ilk n elementlərindən ibarət siyahı qurmağa imkan verir. Düzgün cavab olacaq bizdə A variantı. 244-ə qədər siyahılarla bağlı bu qədər. Növbəti hissədə artıq alt proqramlara baxacağıq. Diqqətiniz üçün təşəkkür edirəm.